Prezident İlham Əliyevin bu il avqustun 28-də imzaladığı Azərbaycan Respublikası vətəndaşlarının 2019-cu il oktyabrın 1-dən 30-nədək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət qulluqçularının ehtiyata buraxılması haqqında sərəncama uyğun olaraq oktyabrın 1-dən başlamış növbəti həqiqi hərbi xidmətə çağırış başa çatıb. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətindən verilən məlumata görə dövlət xidmətə Azərbaycan silahlı qüvvələrinin çağırışçılarla kompleksləşdirilməsinə ay ərzində müvəffəqiyyətlə yekunlaşdırıb.